Xarici media nümayəndələri Xocalıda narkotik plantasiyasının aşkarlandığı əraziyə gəlib. APTV-nin Xocalıya Ezamondan əməkdaşı xəbər verir ki, xarici kütləvi informasiya vasitələrinin mənsubları 100 hektarlıq ərazidəki narkotik plantasiyasını təəccüblə qarşılayıblar. Diqqətə çatdırılıb ki, ərazi Xocalı aeroportunun yaxınlığında olduğuna görə xüsusi mühafizə olunub. Mütəxəssislərin rəyinə görə çətinə kollarının yabanı halda bitmə ehtimalı yoxdur.